son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. İşğaldan azad olunmuş ərazilərdə minalardan təmizləmə işləri intensiv şəkildə həyata keçirilir və ilk növbədə humanitar dəhlizlər yaradılır. Milli Nöqtaz trendi istinadən bildirir ki, bunu Azərbaycan Respublikası ərazilərin minalardan təmizləməsi üzrə Milli Agentliyin Operativ Qərargah rəisi İdris İsmailov bugün keçirilən briefingdə deyib. O qeyd edib ki, hazırda Tərtəllə Suqovşanı birləşdirən yolun minalardan təmizləməsi işləri aparılır və indiyə qədər bu yolun 10 kilometrindən 8 kilometri təmizlənib. Onun sözlərinə görə yaxın 2-3 gün ərzində yolun minalardan təmizlənib istifadəyə verilməsi nəzərdə tutulur. İsveçin Göteborg şəhərində Azərbaycanlı iş adamına məxsus restoran yandırılıb. Axar.az.xəbər.dəyə istinadən xəbər verir ki, naməlum şəxs və ya şəxslər gecə saatlarında Azərbaycanlı iş adamı Kənan Hacıəkbər oğluna məxsus Vithem Qarabağ restoranına molotov kokteyli atıblar. Nəticədə restoran yanaraq tam yararsız hala düşüb. Hadisə yerinə polis və yanğın söndürənlər gəliblər. Kənan Hacıəkbər oğlu bildirib ki, polis ona yanğından sonra məlumat verib. Mən əraziyə gəlib çatanda restoran tamamilə yanmışdı. İçəridən bir əşya belə çıxara bilmədik. Ehtimal var ki, içəri molotov kokteyli bənzəri bir şey atıblar və bu da yanğına səbəb olub. Mən ermənilərdən şübhələnirəm, ancaq istintaqı nəticəsini gözləməliyik. Görək ki, onlar nə edəcəklər. Məlumat üçün bildirək ki, Kənan Hacıəkbər oğlu əslən Azərbaycanın Ağdam şəhərindəndir. 1-ci Qarabağ müharibəsində könüllü olaraq iştirak edib. Sənan Rüstəmov adlı qardaşı qəhrəmancasına şəhid olub. O, keçmiş batalyon komandiri Hacıəkbər Rüstəmovun oğludur. Ötən gün Bakıda baş verən avtomobil qəzası nəticəsində Azərbaycan Tibb Universitetinin 3 tələbəsi Tuncay Məmmədov, Sahil Mustafazadə və Yeganə Məmmədova həlak olub. Redaktor Nöqtazın məlumatına görə hər üç tələbə koronaviruslu xəstələr üçün olan model tipli klinikada könüllü kimi çalışıblar. Hadisə onlar işdən evə gedərkən baş verib. Tələbələrdən ikisi hadisə yerində, Tuncay Məmmədov isə xəstəxanada keçinib. Qəzada yaralanan digər tələbə İlkin Ağa Mirzəyev hazırda Bakıda özəl xəstəxanaların birində müalicə olunur. Onun vəziyyətinin də ağır olduğu deyilir. Mədəni, mənəvi, dinlirsə qarşı təcavüz qəbul edilməzdir. Son bir neçə gün ərzində mən Qarabağda dağıdılmış qəbristanlıqlar, yandırılmış evlər və tövləyə çevrilmiş məkidlər gördüm. Publika.az xəbər verir ki, bunu İran əsilli fransalı fotoqraf Reza Degati Facebook səhifəsində yazıb. Ağdam rayonundakı dağıntıların şəkillərini paylaşan fotoqraf 18-ci əsrə aid məkidin inək saxlama üçün istifadə olunduğunu bildirib. Bölgəni tərk etməzdən qabaq işğalçı apara bildiyini götürüb və məkidi yandırıb. Bərpa və rekonstruksiya uzun bir proses olacaq. Ermənistan Milli Təhlükəsizlik Xidməti Milli Təhlükəsizlik Partiyasının lideri Qarni Qısaqulyanla bağlı prokurorluğa müraciət edib. Yeni Sabah.az xəbər verir ki, buna səbəb Qısaqulyanın mətbuat konferansında Ermənistanı silkələyən açıqlamalar verməsidir. Partiya lideri iddia edib ki, Ermənistanın baş naziri Nikol Paşinyan Bakı və Ankara'dan aldığı 48 milyon dollar müqabilində ölkədə məxməri inqilab edib. İsaqulyanın sözlərinə görə bu vəsait Ermənistana Amerika Birləşmiş Ştatlarının Gürcüstandakı səfirliyindən Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan, Mənim Addımın fraksiyasının rəhbəri Lilit Makunç, Nikol Paşinyanın xanımı Anna Akopyan, bir neçə deputat və İctimai Şuranın sədri Stepa Safaryan, millət vəkilləri, habilə İctimai Şuranın rəhbəri Stepa Safaryan tərəfindən çatdırılıb. Partiya sədri iddia edib ki, Paşinyan Qarabağda müharibə başlayacağını bir ay yarım əvvəl bilib, amma bunun qarşısını almaq üçün heç bir addım atmayıb. Eyni zamanda məqsədli şəkildə Ermənistanı məğlubiyyətə sürükləyib. Ermənistan Milli Təhlükəsizlik Xidməti isə Usaqulyanın dediklərini dezinformasiya adlandırıb. Milli təhlükəsizlik orqanlarının funksiyaları barədə özünə məxsus təsəvvürləri olan şəxsləri və ya təşkilatları, cəmiyyətdə çaşqınlıq yaradan, daxili gərginliyə səbəb olan, eyni zamanda dövlətin nüfuzunu zədələyən fikirlər səsləndirməkdən çəkinməyə çağırırıq, deyə qurumun yaydığı açıqlamada bildirilir.
Bakı metropoliteninin 20 yanvar stansiyasının keçidində şəhid İbrahim Leleyevin bir vaxtlar çalışdığı mağazanın qarşısına onun fotosu yapışdırılıb və əklil qoyulub. Milli Nöqtas xəbər verir ki, keçiddən hərəkət edən insanlar bu mənzərə qarşısında kədərlərini gizlədə bilmirlər. Qeyd edək ki, İbrahim Leleyev doğulub böyüdüyü Masallının Hüşkədər kəndində dəfn edilib. Rusiya Müdafiə Nazirliyi Qarabağa qayıdan ermənilərin sayının 24 minə yaxınlaşdığını açıqlayıb. Bir müddət əvvəl isə Rusiya Təhlükəsizlik Şurasının iclasında Xankəndinin infrastrukturunun 5 min əhaliyə xidmət etməyə imkan verdiyi bildirilirdi. Belə də 24 min erməninin orada yaşaması necə təmin edilir? Məsələ ilə bağlı Axar Nöqtə Az'a danışan iqtisadçı ekspert Natiq Cəfərli deyib ki, Rusiya Federasiyası keçmiş Dağlıq Qarabağ humanitar yardımlar göndərir, lakin bu həmişə belə olmayacaq. Digər tərəfdən rəsmi Moskva bu yardımları Azərbaycan ərazisindən keçirir, yəni Azərbaycanın icazəsi ilə edir. Keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin erməni əsilli Azərbaycan vətəndaşları əvvəl olduğu kimi yenə Azərbaycanın vətəndaşlarıdır. Bunu onların da anlaması və qəbul etməsi lazımdır. İstənilən halda bu onların xeyrinə olacaq. Keçmiş Dağlıq Qarabağ ərazisində yaşayan ermənilər qida təminatını əsasən işğal altında olan ətraf rayonlardan və Ermənistan vasitəsilə təmin edirdi. Lakin bugün ətraf rayonlar Azərbaycanın nəzarəti altındadır. Düzdür, hazırda Rusiya sülh məramları regionda olsa da, onların tək məqsədi silahlı qarşıdurmanın qarşısını almaqdır. Bundan başqa digər bütün öhdəliklər, həmçinin keçmiş Dağlıq Qarabağ ərazisinə gələcək yardımlar və digər vasitələr Azərbaycan Respublikasına aiddir. Keçmiş Dağlıq Qarabağın erməni əhalisi anlamalıdır ki, onlar da Azərbaycan Respublikasının bir parçasıdır. Bir daha deyirəm, bu ilk növbədə onların özləri üçün faydalıdır. Regionun bütün iqtisadi infrastruktur layihələri Azərbaycan nəzarətindədir. Yəni Ermənistan və Rusiyanın yardımlarına möhtac olmaqdansa, mənsub olduqları Azərbaycanın bir parçası olub, digər vətəndaşlarımız kimi sülh və əmin-amanlıq şəraitində yaşaya bilərlər. Ekspertin sözlərinə görə, bugün Xankəndiyə köçən ermənilərin bir çoxu ətraf rayonlardan gələnlərdir. Xankəndidə infrastruktur və insan tutumu üçün yararlı evlər çox azdır. Ətraf rayonlardan köçüb gələnləri də nəzərə alsaq, hazırda orada vəziyyət heç də ürək açan deyil. Xankəndi bu qədər erməninin ehtiyacını ödəyəcək gücdə bir şəhər deyil. Buna görə də erməni əhalisi Azərbaycan vətəndaşlığını alıb, bizim qanunlarımız altında yaşamağa alışmalıdır. Rusiya Federal Mühafizə Xidmətinin əməkdaşı Moskvada Kreml ərazisində intihar edib. Konkret nöqtəsi xəbər verir ki, bu barədə Lenta.ru xəbər verir. Ölən şəxs Rusiya prezidentinin şəxsi təhlükəsizliyindən məsul olan bölmənin əməkdaşı Mikhail Zaxarov olub. Mikhail Zaxarovun həmkarlarının dediklərinə görə o çox işləyirdi və son növbələrdən birində 15 saatdan çox işdə qalmaq məcburiyyətində olub. Tanınmış gitaraçı Nofəz Süleymanovu ehtiyatsızlıqdan öldürməkdə təqsirləndirilən 17 yaşlı oğlu Şövqü Süleymanov barəsindəki cinayət işinin istintaqı başa çatıb. Redaktor Nöqtaz məlumat verir ki, təqsirləndirilən şəxs barəsində toplanan cinayət işinin materiallara baxılması üçün Nizami rayon məhkəməsinə göndərilib. Cinayət işi hakim Rauf Əhmədovun icraatına verilib. Qeyd edək ki, Nizami rayon prokurorluğunun yaydığı məlumata görə 2003-cü il təvəllüdlü Şövqü Süleymanlı paytaxtın Nizami rayonu ərazisində yerləşən yaşadıqları evin mətbəxində atası Nofəz Süleymanlının adına olan Eskut markalı 12 kabirli ov tüfəngində olan patronları boşaldarkən ehtiyatsızlıqdan tüfəngdən açılmış atəş nəticəsində qırmalar həmin vaxt mətbəxin eyvanında olan atası Nofəz Süleymanlının kürək nahiyəsinə dəyib, sonuncu aldığı ağır xəsarətlərdən hadisə yerində ölüb. Nizami rayon prokurorluğu tərəfindən Şövqü Süleymanov barəsində polisin nəzarətinə vermə qətimkan tədbiri seçilib. O, cinayət məcəlləsinin 124.1-ci ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə ittiham olunur. Ölkədə koronavirusə yoluxma sayının 4000-dən çox olması və xəstəxanalarda koronaviruslu xəstələr üçün yer olmaması əhali arasında narahatlığa səbəb olub. Mütəxəssislər karantinin sərtləşdirilməsini və SMS icazənin yenidən bərpa edilməsini zəruri hesab edir. Məsələ ilə bağlı Axar Nöqtəzə açıqlama verən professor Adil Qeybulla bildirib ki, karantinin sərtləşdirilməsinin artıq heç bir əhəmiyyəti olmayacaq. Sərt karantinin artıq heç bir mənası yoxdur. Çünki əhalinin böyük əksəriyyəti yoluxub və kollektiv immunitet formalaşıb.
Bundan sonra karantinin sərtləşdirilməsi insanları depressiyaya salacaq. Vətəndaşlarımız özünü qorumaq üçün yalnız karantin davranış qaydalarına ciddi riayət etməlidir. Yoluxmanın bu cür artmasının səbəbi qələbə yürüşüdür. Bu yürüşlərdə heç kim maskadan istifadə etmirdi və məsafə gözləmirdi. Maskanı düzgün taxmaq və sosial məsafə gözləmək lazımdır. Adil Qeybulla onu da bildirib ki, qarşıdakı günlərdə gündəlik yoluxma sayı müəyyən səviyyəyə qədər artacaq. Kollektiv immunitet fəallaşdıqdan sonra virus demək olar ki, yoxa çıxacaq. Millət vəkili Fazil Mustafa isə bildirib ki, təhlükəli vəziyyət yaranarsa, karantinin sərtləşdirilməsi ilə bağlı qərar verilə bilər. Sərt karantinin tətbiq edilib-edilməyəcəyi ilə bağlı qərarı operativ qərargah qəbul edə bilər. Təhlükə olduğu təqdirdə karantinin sərtləşdirilməsi qaçınılmaz olacaq. Ümid edirəm ki, qərargah vəziyyəti təhlil etdikdən sonra bununla bağlı düzgün qərar verəcək. Millət vəkili onu da qeyd edib ki, yoluxma sayının bu cür artmasına səbəb bəzi vətəndaşların məsuliyyətsizliyidir. Əhali arasında karantin davranış qaydalarına əməl edilmir. Xüsusilə müharibədən sonrakı dövrdə bu hal daha çox müşahidə edilir. İnsanlar anlamalıdırlar ki, artıq daha fərqli tendensiya yaranıb və yoluxma sayı 4000-ü ötüb. Rəqəmlər artırsa, burada məsuliyyətsizlik amili daha çox rol oynayır.